Azerbaycan ordusunun karşısında aşabilmeyeceği hiçbir mani yoktu. O yetildi ki ben Azerbaycan'ın rehberiyim. Bu iller ərzində yetişen insanlar bu torpaqları aldı. Bu vətən bizimdir. Biz daim burada olacağız. Benim sadakətim, benim şerefimdir. Biz xüsus təyinatlılar bu döyüşe hazır idik. Biz kasımızı döyüş meydanında aldık. Ganiyev! Ganiyev! Fotoğrafıdaki pulimet uzutsun! Düşman bizim gözlenilmez istikametlerden hücum edeceğimizi ağına bile getirmirdi. Komandir, karşıda minamet bataryası var. Desteni götür, kes olanın arkasından. Ben deyende başlayarsınız. Demir yumruq 3 amildən ibarətdir. Müzəffər Ali Başkomandan, Azərbaycan əsgəri, Azərbaycan xalqı. İtiqovan bunun kamerasına düşmən göründüsə, düşmənin hədəfdən yayınma şansı yoxdur. Komandir, deyəsən axıncı maniyədir. Darıxma, buranı da fəth edərik. Əziz Şuşa, sən azadsan. Tezliklə, ATV'de.